xahiş edirəm, evlənməmiş, eləməmiş, əl-ələ tutuşmayın, baxışmayın. İmkan varsa telefonda danışın. Böyük günahlardan birini işləyirsiniz. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, belə danışın. Baxa, çox sağ ol. Belə danışım. Allaha şükür, yaxşılardan qıraq. Hicabı da pis günə qoymuşsunuz. Dünən canlıda hicabda oturanlar bugün şortikdə video paylaşırlar. Heç elələrinə gidib sözünüzü yazmırsınız. Heç elələrini cəzalandırmırsınız. Heç elələrini ağzınıza yələndirmirsiniz. Ucu, ucu, ucu. Amma danışanda başların səlilər aşağı ki, ədəbli qızdılar bunlar. Nə var, nə var, canlıda söhür sevmirlər. Mən niyə bəxtim belədir? Hara gedirəm bir pas çıxır da mənə. Vaqon evlər var, vaqon, təkərli. Gedim qalım haradasa, gördüm söz söhbət düşür, sürüm gedim başqa yerə. Gördüm söz söhbət düşür, sürüm gedim başqa yerə. Tutum eləsini bir dənə. Vaqon. Çox sağ ol, Leamuş. Ancaq vaqon. Hə? Bu haqa görsən, Müray bacı da qahardadır. Tutum, tutum deyə deyə yoxa çıxdı, deyə bəyquş. Onu da yıxdılar evin arvatları, bədbaxtını. Hələ evlənmək istəyir yenə. Allah haqqı, onda mənə kim bəxti yox deyə, bərəkətin adına andırız. Vaqoşum. Uşaqlar, hamı takib atsın 50K olaqda bir dənə. Kim takib atmıyorsa bu səhifəmə takib atsın. Xəstələnib, zərətqəm qutarır, mən çıxıram. Sizlə xoşdur, sizsiz xoşdur.